Qoca ləqəbli kriminal avtoritet Etibar Məmmədovun yaxalanması zamanı xüsusi şücaət göstərmiş bir neçə polis əməkdaşı mükafatlandırılıb. Bununla bağlı nazir müvafiq əmr imzalayıb. Qərara görə qoca ləqəbli kriminal avtoritet Etibar Məmmədovun yaxalanması zamanı fərqlənən polis əməkdaşlarından ikisinin rütbəsi qaldırılmış, digərinin isə müvafiq zaman kəsiyində polis akademiyasına təhsil alması ilə bağlı göstəriş verilmişdir. Bundan başqa, həmin əməliyyatda iştirak edən polis nəfərləri pul mükafatı və digər qiymətli əşyalarla mükafatlandırılıb. Bununla bağlı məlumatı Daxili İşlər Nazirliyi mətbuat xidməti yayıb. Qeyd edək ki, oktyabrın 23-də Bakıya etap edilən zaman Biləcəri dəmir yol stansiyasından qaçan qoca ləqəbli Etibar Məmmədovun saxlanması zamanı atışma baş vermiş və Etibar Məmmədov öldürülmüşdü.